Qəza hadisələri yenə bitib, tükənmək bilmir. Neftçalada 2 nəfərin yaralanması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Salyan Neftçala avtomobil yolunun rayonun Ballıcalı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Mini avtomobilinin motosikletlə toqquşması nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alan rayonun Ballıcalı kənd sakinləri 20 yaşlı Ayaz Məmmədli və 22 yaşlı Rafael Hüseynov Neftçala rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Ayaz Məmmədlinin vəziyyəti ağır olduğundan o Bakıya göndərilib, faktla bağlı araşdırma aparılır.